Və mən də hər birinizi salamlayıram bu əziz gündə. Demək olar, hələ bayram abuharası çıxmayıb. Yəni, ona görə bayram münasibəti ilə sizin hər birinizi səmimi qəlbdən təbrik edirəm. Bol ruzu, bərəkət, şən mənaya günlər arzulayıram. Və mən də bu gözəl məclisdə, maşallah olsun, bayaqdan baxıram, pozitiv bir abuhava yaranıb. Ona görə də istəmirəm adətən ənəni pozaq. Sizlər üçün dövbür bir mahnılarının aranjımanda. Buyurun, hər birinizi rəqsə dəvət edirəm. Buyurun, hər birinizi rəqsə dəvət edirəm. Thank you.
zamana, gələn hər bir qonağa paylaşırız minnətı. Hazırlıq edəminə, kəftin gətirim sənə, bu yaxınlarda mənə, eyyə köyüm satı. Ağazan dur ayağa, atamı sal damağa, gələn hər bir qonağa paylaşırız minnətı. Hazırlıq edəminə, gəlin gətirim sənə, bu yaxınlarda mənə. Çok sağ olun, teşekkür ederim.